Comfort Lito. Aktardığın indirim ve fürsel Saliton'dadır. Güçlü performans ve 1 TB yaddaşlı Acer Notebook indi indirimle 769 manata. Notebook'la birlikte Lenovo planşetini ise 18 ayda cemi 79 manata elde edin. Fırsatlara toxun. Telefon 180. Resmi sayt saliton.az. Saliton mağazalar şəbəkəsi. Berk Glukoza və Berga çaylarının baş sponsorluğu. Möcüzə yağları. Bizim süfrə və patron tumlarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başladı. Dörd qız atası yorulur ərdən. Dörd kürəkənin bezib əlindən. Həyat yoldaşı tatlı sayınkan. Hənə baş verir gizlədir onlar. Vay qız atası işdə yüksəlir. Hər cür problem başına gəlir. Atası işdə yüksəlir. Hər cür problem başına gəlir. Dörd qız atası. Neynirsən orada? Başa düşmədim. Başını soxmusan ora. Ana orada nə edirlər? O. Qışın günüdür. Baxıram görüm kamin nətərdə işləyirmi, vəziyyəti yaxşıdır. Sən kamin ustasısan. Buy. Amma indi fikir verirəm. Usta çox yaxşı düzəldi bu kamini. Belə naxışlarına da baxıram. Ay sağ ol. 100 yaşa, 100 yaşa. Ay sağ ol. Elə bax buna gətirmək istəyirdim ki, tozdur, torpaqdır. Bir ilin orada tozu qalıb. Sən də başını salmısan ora. İndi bax toz doldu burnu var. Allergiyalı adamsan. Səhərə kimi ancaq səbir gətirirsən. Çəkil mən özüm eləyərəm. Ay yox, yox, yox. Ay kaminə dəymir. Nə var belə? Niyə oldu? Kaminə toxunmaz. Toxlandı bu xarab olur da mərmərdir, cızılır. Lazım. Abala mən onun üstünü neynirəm? İçinlə içini təmizləyəcəm. Ay ay deyirəm lazım deyil də kaminə toxunma. Hər dəfə bunu niyə toxunursun? Lazım deyil. Hər dəfə deyirəm. Bir il əvvəl təmizləmişəm. Gəl gedək, gəl gedək. Elə danışdın ki. Sən belə də. Yox, mənim fikrim qaldı orada. Ay Nazlı, ay Nazlı, nə görmüsən bu kamində? Hə, get, mənə bir çay gətir, mən otururam burada. Elə kamin deyib durmuşsan. Hə, bir çay gətir. Elə? Hə. Götürüm də. Getməyəcəksən. Heç yana getməyəcəksən. Özün yaxşı bilirsən niyə. Qızım, indi dinən mazə. Mazə. Ay sağ ol. Bir dənə də mazə. Mazə. Atan da öyrətdi, ata da var. Hə, hə. Qızım, dinən fazə. Fazə. Ay sağ ol, malayı. Hər sözü öyrədin ha, hər sözü. Bir nənədən başqa. Elə şey olar, Tahirə xanım. İndi Nazoş deyəcək. Grand mazə. Grand mazə. Aferin, malayı. Gələ. Mən hardan bilim bu grand maz deyəndə? Məni nəzərdə tutur, ya nənəsi nəzakəti? İsti aşımıza soyuq su qatmada, dəhşətsən əzən ayma. Didi də, nə fərqi var, əsas odur ki, uşaq deyə bilsin, laf mənə düşsün qrand mazə. Şey, babanı da öyrətkinə, babayı nə deyirlər? Qrand fazə, amma aylıq belə olmaz, gəli uşaq normal kursa geçsin. Qısaca, bir dən qəşən kurs tapmışam, aylığı 300 manatı, super də öyrət. Sən verəcəksən? Mən hardan verim? Pensioner arvadan. Mənim də verməyə pulum yoxdur. Hə,
Mənim toçkam yox, mənim obyektim yox, mənim əlavə gəlirim yox, mən Qaragün yazıq adam, mən maaşa baxıram, hardan verəcəm mən 300 manatı? Qıldama dinəni, sən bilirsən nəsən, dilinlə deyirsən ki, Ali, git qəbrivi qazqinlə. Tiryən uzan, üstündən də torpağı örtkinlə. Elə bir günə ki, bu ingilis dili dərsini keçən ingilis kralının ibtidai sinif müəllimidir. Danışırsan, sakit oturursan, məni qızışdırırsan. Qoy havamı deyişim, otura bilmədim mən burada. Otur. Deyirəm, havam çatmadı. Qaxıl. Böyük danışır. Başa düşdüm. Qulaq as. Qulağım səndədir. Mənə bax. Görün nə deyirəm? Eşidirəm. Siz nəndir? Qatdala bunu. Qonşu qız var, ha? Hansı? Validə. Hə. İngilis dilin əla bilir. Hə. O, ölçüb. Deyərəm, gələr uşağı öyrədər. Necə? Pulsuz. Nə danışır? Hə. Mənim də həvəsim var. Uşaqlıqdan istəyirəm, danışım ingilis dilində. Alik. Aycan. Bən zəhmət olmasa gəl. Nə oldu bəyəm? Deyəcəm, nə oldu? Qızım, gəl. Nə oldu buna? Bunu... Gəl, gəl. Sən get. Arvadın dilini öyrən. Alik. Gedim dedin. Gəlirəm. Azadsan. Gördün, gəlmirəm 15 dəqiqəyə. Bir-iki dilin tanıta bilmirəm. Nə oldu? Gəlirəm. Zəng vurarsan logoped gəlsin, mənə sıfırdan danışmağı öyrətsin. Gəldim. Bir daha deməlim. Sizə soyuq olmur? Olmur. Amma mənə soyuq olur. Deyirəm, bugün ət yeməmişəm. Bəlkə ona görə mənə soyuq olur. Gidim ət yeyim özüm üçün. Heç inanmıram, sən bugün ət yeməmiş olasan. Nə olar? Onu da çox olmasa icazə verim, kamini yandırım, bir əşk otaq qızışsın da soyuq olur axı mənə. Əvət yerində kamin qazdan işləyir, o da pul deməkdir. Sənin nə vecindədir? Başa düşmədim. Pah! Deyək o qaz pulunun çəkini qaça-qaça kim gətirib xəbərdarlıq eləyir sizə ki, vidadi vəlim, qaza pul gəlib, keçirmək lazımdır, deyim mən. Qaz pulunun çəkini gətirəndə mənə 10 qat baha başa gəlir. Lazım deyil sən gətirən ki. Üstünü ört, yat. Kaminə də yaxın getmə. Əlini vurma, ha bax kaminə. Kaminə əl vurma. Elə bir kamin nədir ki, uşağam mən sənə üçün əl vurma deyirsə. Ölürəm axı soyuqdan. Qoy gedim yandırım, bir əz qızışım, sonra səndirərəm. Buna bax, yeməyimi, içməyimi, kəsməyi bəs deyil. İstəyir içərə istiliyimi də kəssin. Yaxşı, çünki sən bu necə yandıracaqsan? Yəqin haradasa alışqanı var. Qoyublar buralar. Orada məktub var. Sevgi məktubu. Vidoşundu. Ona görə deyilmiş, kaminə yaxın durma. Deyəsən, mən vəzifəyə getdim. Təhmiş! Ay, təhmiş! Təhmiş! Min dəfə sənə demişəm ki, bu Şamaxı rəsədxanasının teleskoplarını çıxardı at burdan, gözüm ağrıyır bunları görəndə. Doğrudan? Yalandan. Qonşu qızı görəndə amma elə demirsən, gözün ağrımır. Xeyr ola da, xeyr ola, mənə bir dənə səbəb gətir, de ki, xeyr ola, o qız gəlib bizim evdə mənim uşağımı ingilis dil öyrətməlidir, hə? Bu qonşu qız validə olub dayı sənin gözündə qara tikan. Qanqal, gəlsin də, ay başıma dönüm, qapını döyəcəksə, 5 dəqiqədən sonra ağzımın içimdədir, 2 saat uşağıma dərs keçib çıxıb gedəcək də, mən 300 manatı niyə küçəyə atmalıyam, hə? Elə danışırsa ki, elə bil o 300 manat sənin cibindən gedir, mən verirəm, sən narahat olma, mamıva da nə ki, o qız bizə gəlməsin. Necə məni yandırır,
300 manatı mən verirəm, 200 manatı mən verirəm. O 300 manatın başı ağrıyır. Bailə büdcəsində sən niyə xələl gətirirsən, hə? Niyə mənim səninki, səninki, mənimki salmışsan? Amma sənə gələn nəsə mənə gəlmir. Gələr yoldadır. Ha, mən sənə sözümü dedim. Mənim qızım kursa gedəcək, if so. Sən bu uşağı atonun evindən gətirmişsən də. Bu uşaq mənimki deyil ki. Bu uşaq məndən ağzını açırsan, ya mənim uşağın yanında, ya danışdırırsan məni. Mən 300 manat, ha? Mamanı da qoşaram özümüzə. Nasqanı da salaram yanımıza. 300 manata 3 dənə dil öyrənərəm məni. İtalyan dili, İspan dili, İngilis dili. Nə deyirsən? Hə, dil dil ötmə əsas. Mən sənə sözümü dedim. Mənim qızım gedəcək kursa. Vəssalam. Uşaq! Nə? Aşərt! Kino deşitmişəm. Kişi istənəndə deyir. Aşərt! Nə deməkdir? Bilmirəm tərcüməsini öyrənərsən. Olub. Asıl nə olub? Bu nə gecəmiz var, nə gündüzümüz. Bəlkə biri yatıb, bəlkə biri dincəlib, bəlkə biri elə... Ölüb. Hə, nə var? Yox, nə var? Olmaz. Qasırıq salmışsan. İş vaxtı, iş vaxtı. Yatmaq icazəsi yox. Deyir, mən icazə verim, mən... Sakit danış, sakit danış. Bizim papaya vacib sözümüz var, icazə verir. Bu sürüdük döyən görümüyü bu. Yatıb, atın yatıb, bir də ki... Sən hara itəlirsən, məni keçirsən? Az bu 30 neçə ildə sənin bibilərin məni bu tərəfə itəliyib, ora keçə bilmədi. Qoyaram ağzın sünəyində. Nəzəkət xanım, onu başa düşdüm. Amma mən Bidadi müəllimin birinci mavini olaraq istədiyim vaxt içəriyə keçmək azadlığım vardır. Bu nə istəyir, nə olub, niyə gəlmirsiniz? Nədir? Bu nədir az əlində, bu nədir belə? Məcbur eləyirsən ki, hamısını deyək. Hə. Mama, hə. Bax. Nə? Aşağıda kamerin içərisindən sevgi məktubu tapmış. Hə, bunu papaya verməliyik. Ver məktub. Başa düşmədim. Atonun sevgi məktubudur. Başa düşmədim mən. Mən deyim, Nəzakət xanım, mən bu məktubu götürüb, içəri keçib, Vidoşa verib, qəşəncə şərəfimlə bilirdim nə əldə eləyəcəm. İcazə verin, mən bunu... Yox, mən girim içəri. Bizim məktubu... Lazım idi sənə. Qətirdim, bu idi, məktub, məktub var ya. İmkan vermədin ki, şərəfimlə içəri girib, məktubla Vidoşu şantaj edib, özümə vəzifə alım, deyibə. Bağışda da Çingiz, şərəfin ağlıma gəlmədi. Şərəfim ağlıma gəlmədi. Vidadi! Vidadi! Aynəz, yerə indi girmişim. Tut, çöm bu tərəfə. Nə olur, aynəz, aynəz, nə olur? Bu nədir? Nə məktubdur? Bunu kimə yazmışsan, nə vaxt yazmışsan, niyə mənim xəbərim yoxdur? Mən niyə bilməmişəm ki, bu məktubda sənə kimsə nəsə yazıb, hə, o vaxtlar? Hə? Bu nə məktubdur? Mənə niyə deməmişsən? Ay, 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 Nazı, hər bir dəfəsə o qədər sual verdin ki, mən bunlara nətər cavab verim? Milyonçu oyunudur. Heç olmasa dosta zəyən, gəlirlər yazadı var. Gözümün içinə yaxşı bax, mənə üçün burada belə-belə eləməyim, mənə üçün burada televiktorini açmayın. Vidadi. Gözümün içinə bax, bu nə məktubdur? Sonuncu sualım sənə belə idi ki, mənim niyə xəbərim yoxdur? O suala cavab verməsən... Ay, Nazı, görmüşsən, sap-sarı saralıb. Mən axırıncı dəfə məktub əskərlikdən yazmışam, iyi mi? Gidəcəm. Yaxşı, rahatlaş, Tamerlanındır. Evində söz-söhbət olmasın deyə ehtibar elədi də, dedi ki, Allah sən saxla. Nə var ki orada? Nağıl danışırsan mənə, Vidadi. Niyə? Vidadi, mən səni gör neçə ildir tanıyıram. Dilin topuq vurur, ürəyinin döyüntüsü buna gəlir. Sən mənə yalan danışma, Tamerlan. Aa, sənə Tamerlan vəzifə vermir. Bu boyda sir verəcək sənə, sir etibar edəcək. Sirdir, bilirsən, nə var? Zəng elə, demirsən Tamerlanında. Zəng elə, götür, götür. Götür, səsliyə bax. Ay, gör saat neçədir. Deysin, deysin. Tamerlan axşamdan yatırıyor, ona bu vaxt zəng eləmək olmaz. Səhər açılsın, zəng eləyərəm də. Yox, dili ilə deməsin ki, məktub mənimdir, vəssalam. Ay, Nazı, gecdir də, sabah zəng eləyərəm. Yox, indi zəng eləyərəm. Yox, deyirəm, sabah gecdir, gör saat neçədir. Tezdən zəng eləyərəm. Nə olar? Sən deyən olsun, sən deyən. Nə edirsən burada?
Bir bu kalmış da, he? Qaynınavı güdəsən, pusasan, he? Qız atası. Wow! Bu da mənim sizə bir glukoza hədiyyələri. Canı, səndən yoxdur da, ölürəm de səhər üçün ayıma. Sən məndən ötürü ölmürsən, he? Sən bir glukozadan ötürü ölürsən. Sən demirdin ki, bir glukozanın tərkibində faydalı vitaminlər var. Deyirdim, ikimiz üçün de ölürəm. Amma bir glukozanın da dadından doymaq olmur da. Alek, ala bu ikidən bir glukozanı apar qonşu qıza. İkisi az eyler, üç tane. Gəlirəm bu deyikə. Bəh, bəh, ətrinə bax. Ay təymiş, nə qəşən çay dəmləmsən. Hə, bax bu, Berqanın Royal Ceremony ili yarpaqlı çayıdır. Tərkibində limonotu, mixək və həmişə bahar çiçəyi var. Berqa Royal Ceremony onların premium harmoniyasıdır. İstəyirsən sənə də süzüm. İstəyirəm istəməyin, amma ilqarsız boğazımdan keçməz. Qoy Berqa çayını aparım, evdə özüm dəmləyim, ilqar da içib əhvalı dəyişsin. Bugün də vuracağım. Neynirsən Çingiz, qazancı hesablayırsan? Hə, hə, elə çox qazancım var ki, hesabı heç bitirə bilmirəm ki, hesabı. Görürəm, çox həsəbsən. Al bu patronun iri dənəli, dadlı duzlu yağlar tumlarından çıx da, əsəbin sakitləşsin, sonra sakit-sakit hesablayarsan. Deyirəm elə, deyəsən mənim elə əsas qazancım elə bu patron yağlar tumlar olacaq. Mədiş, mama zəng eləmişdi. Dedi ki, tez yeməklər hazırlayın, süfrə açıb papayla gəlirik. Bacışqa, niyə nə rahatsan ki? İstanbul lahmacunu zəng eləyə, nə istəsə gətirsinlər. Doğrudan, zəng elə, amma mamaya demə ya, deyərsən gözümüz pişirmişik. Çox dadlıdır, çox ləzzətlidir. Deyirəm, ev yeməklərinin dadı tamı bir başqadır də. Biz hazırlamamışıq ki, İstanbul lahmacunu zəng eləyib sifariş verdik, onlar gətirdilər. Dözmədin də, dedin axıram. Onda sağ olsun İstanbul lahmacun. Ay, sağ ol, həlbəttə sağ olsun. Qız Atası serialı reklamlardan sonra davam edir. Vidadi. Vidadi, oyan, oyan. Oyan, bəxtəvərsiz, nasıl səhəri diftirə açdı. Eş kipriyini belə mıqq eləməyib. Oyan dayı, oyan. Nə olub anacaq, Tamirə mənim zəng eləyək. Yox, sən zəng eləyəcəksən. Bu dəqiqə telefonu götürəcəksən, zəng eləyəcəksən ki, bu nə məsələdir? Onun səhvidir ya sənin, Vidadi? Ay, nazı, mənim səhvim zadım yoxdur. Tamirə mənim səhər yuxudan gec oyanır. Zəng eləsəm, yaxşı düşməz. Vəzifəldən gedər. Bu vaxt zəng eləyərlər adam. Amma belə getsə, sənin ömür gün yoldaşın 37 illik nəzakət əldən gedəcək. Görərsən. Aynacı, birazdan zəng eləyərəm də. Sən burada, mən burada, Tamirə orada. Nə olub ki? Bax, çox rahatsız. Çox rahatsız, Vidadi müəllim. Sən burada, Tamirə orada. Amma Nazının harada olacağı hələ də məlum deyil. Hayır, Nazı. Nazı harada olacaq bilməyəcəksən, tapa bilməyəcəksən məni. Hayır, Nazı, sovetin bütün qanunları pozuldu, sən bu arxiv eşməyini qutarmadın da. Nus, yiyin. Mama harada qaldı? Sən üçün doğru. Good morning, children. Canı! Sən bir şey söz atırsan, deyəsən, ki tutur. Sözünü yatıram. Deyirəm ki, sabahınız xeyir. Otur, ginən. Çölevi ginən. Nüştüyən dün ayaq üstə. Yeri tanı. Yaxşı. Geç otur. Nus olsun, gelin, nimçələyə deyişim. Tahirə xanım, görürəm, uşaqdan əvvəl özünüz başlamışsınız ingilis dilini öyrənməyə. Sağ olsun qonşu qız validə. Dünən axşam bir neçə söz öyrətdi mənə. Bugün də gələcək, nəvəm öyrədəcək. Ayma, mən axşam fikirləşdim. Qəti qanayta gəldim ki, validənin bu evə gəlib. Mənim uşağıma ingilis dili dərsi keçməsinə ehtiyac yoxdur. Bəli. Axşam sən deyəsən, tək fikirləşməmisən. Demək,
ayda 300 manat verməyə razısan? Yo, məndə 300 manat hardandı? Mən qəpiyə güllə atıram, cibimdə sıçanlar oynayır. Hələ belədir ki, indi hamımız indi hansı dövrdə yaşayırıq? İnternet əlimizin içində. Hı-hı. Belə də gəlsə, hamımız 2-3 kəlmə bilirik ingilis dilində. Məsəl üçün mən, yes, no, okay, hello, kiss me. Rəhmətli Yaton da bu sözləri bilirdi. Hələ ondan öyrənmişəm də. Sözün qısası, bugün günorta validə gəlib uşağı ingilis dili öyrədəcək. Yox, deyirəm, mən bilirəm də, bildiyimdən öyrədəcəyəm də. Ay, Mata, saatında... Mühendis çekmişsən çarmıxa, arvad qabağındaydı, soruşardım da. Elə bir mən çağırtırmışam, qoymadı yumurtamı yemi. Gələcək burnundan indi sarısı. Gəldirəm, doğru, əla. Hələcə görəm. Nazır. Nazır. Nazır, bu nə sifət edirsən? Dərin qırışarı, üzünü belə tutma. Nazır. Hələ bu 200 manatı verirəm loteriya üçün. Bu 100 manatı verirəm bazarlıq üçün. Bu 200 də verirəm ki, sertifikatının qırışını açasın. Hər şey elə bilsin ki, nəzakət pulda görür də. Elə bir bax ki, uşağıya başımı alladır sana. Mən pul gir qadını oxşuyuram. Nur bayın acı. Mənim o vaxt bu sifətimin qırışları açılar ki, o məktubun sahibi tapılsın. Başqa heç bax, başqa heç bax. Mən nəsə belə inanmıram. Hə, nur, bu dəqiqə zəng eləyim, indi bilərsin. Kimə? Tamirlana? Ay, sağ ol. Zəng elə, səsliyə qoy. Aynen, cavab vermir. Verər, verər. İki dənə zəng getməmiş, nə oldu? Hadi, yaxşı, yaxşı. Gözlə, gözlə bir 10 dənə zəngdən sonra. Hə? Tamirlə mənim, sabahın xeyir. O mənə məktub vermişdi, onunla ələ qədər zəng elədim. Məktub... Nətər? Nə dedi? O, cavanlıqda sizə yazılan sevgi məktubu. Deyil. Mənə məktub verməmişsiniz. Yaxşı, bildim. O oldu, sağ ol. Bu maniyə belə deyir. Ba! Niyə elə deyir görəsən? Nə baş verir, nə məsələdir? Hə, vidadır. Ay, Nəzmənlik deyil. Sənlik deyil, mənlikdir və kimlikdir? O da sənlik deyil, bilmirəm. Bilmirəm. Sən qapını aç, qapını aç, ay, Nəzmən. O da iş mənlik deyil. Ay, Nəzmən, ay. Həbə qap. Saxla. Nəzakət bunu tək əli ilə nətər açır, mən ikəli bunu aça bilmirəm. Mən sənə göstərərəm nədir mənlik, nə mənlik deyil. Buyur. Daşıyırsınız yenə, gözəl qızım. Nədir, nədir az yenə yığıb aparırsan, nədir bu? Ay, ma, nə daşıyıram, sən də. Yazıq ilqar xəstələnib də. Mən də gəldim ki, biraz quru çay götürüm, 2 dənə limon, bir də zoğal mürəbbəsi. Ha? Bax, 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 çox xeyir, çox əziyyət çəkmişsə. Bir damcı quru çay. Vay, səni daşıyıb, daşıyıb. Yaxşı, day. Xəstələnəksə, apar ginə, yazıqdır uşaq. Bu ilə də yəqin belə ağzını açıcaysan, boğazına baxacaqsın. Azra ajoku ara aparırsa, onu başa düşdüm. Bu nədir az? Ay, məsə dibdən rajokun söhbətini eləyirsən, qırılıb da rajokumuz. İndi yaz xəstə-xəstə gev rajok alsın. Ayaqqabı yəyinə giyinəcəm, bir... Sənin ilqarva, bilirsən, gedirsən, deyirsən ki, anam dedi, ha, anam dedi ki, səhərə kimi sağalsın, yoxsa rajokla banka qoyar nəzakət on kürəyinə, daha tez sağalar. Qapını açın, sındırma qapını, ərin düzəlməyib, rajok aparır. Tural,
Bunu aç koy vitrinə, qiymətini də yapışdır üstündəki gəlib gedənlər görsün. Oldu. Oy, Səbirşa. Pararam, param, pararam. Canı. Necəsən? Amma ki, yaxşın. Sən necəsən? Əla, hələ bir də bomba da xəbərim var sənə. Nə danışırsan? Demək ki, maaşı artırıblar. Hə? Yax. Bəs nə deyəcəksən? Super bir dənə xəbərim var. İngilis dili kursundan danışdım, bizə endirim eləyirlər. Özdə bomba bir dənə endirim. Uy, sənin pışdırığın gəlsin. Varam da sənə də, varam. Deyirəm mamaya tez deyək ki, o qonşu qızı Valyanı gətirib evə salmasın. Ha, sonra gələdin. Endirim dedin nə qədərdir? 50%. 50. 20%? Yox, 20 manat. 300 manat yox, 280 manat. Necədir? Dolamısan ya sən məni ye. Özüm ölüm, elə mənim belə dolamısan özə sarmaşıq kimi çıxa bilmirəm düyündən. 20 manat deyirəm. Mən 300 manat verməyə razı deyiləm. Sən 20 manatdan danışırsan. Elə belə vaxtı 20 manat böyük pul idi, indi nə oldu? İndi oldu ki, 300 manatdan 20 manat mənim üçün heç nədir. Vermirsən ki? Olan şeydən danış. Ödəməyəcəksən də, hə? Sualik, mən də bilirəm nə edəcəm. Elə deyir ya, bu uşaq bir Azərbaycan dilində danışsın da sonra keçsin ingilis dilinə. Mən bildim sən nə edəcəksən. Gedib qoyacaqsan anın naskanın ovucuna. Heç bir eybi yoxdur. Mən də qoyacaq fikirləşim, mən nə eləməliyəm. Çingiz, gör nə deyirəm. Mamma bugün əsəbidir, çalış onun gözünə görünmə. Bu nə danışır? Əksinə, mama əsəbidir, mən onun gözünə görsənməliyəm. Bəyin əsinin bir nümunəvi küləkəli kimi məni görsün, əsəbləri sakitləşsin, deyim mən. Mamma Ləma nə olub, əsəbidir bəyəm? Ah, xəbərimiz yoxdur. Yox. Papanın keçmişdən qalma sevgi məktubu tapılıb. Balaşqam, görürsən, sən çox fərasətsizsən. Papulya neçə illərdir məktub gizlədib, amma sən məndən bir gün belə nəsə gizlədə bilmirsən. Düzdür, Balaşqam, düzdür. Sən ara. Az, mən qapıdan, sən bacadan. Nədir? Ərin xəstənəyə gəlmirsən. Ayma, yatı Bilqar, dedim gəlmişkən, keçin mətbəxə sənə bir stəkan çay süzüm. Su gətir mamaya. Otur, mamulya, otur. Otur. Otur, mamulyanın sözü var. Gəl, nərmiş. Sən də diqqətlə qulaq as, bir dəqiqə dayan. Bala, dayan. Görün, nə deyirəm. Atovuz, Atovuz, bu məktubu boynuna almadı, almadı. Dedi, mən bilmirəm. Mənim bircə çarəm qalır. Bu məktubu yazan qızı tapıb Atovuzla üzləşdirmək üçün. Kim bu qızı tapsa? Nə ürək istəsə verəcəm, eşitdiniz? Sö, sö. Eşitdin? Eşitdim. Bilirsən bu nə deməkdir? Nə deməkdir? Sən o qızı tapsan bilirsən, nə olacaq? Nə olacaq? Cingiz! Bilirəm nə olacaq. Mən o qızı tapsam, gətirsəm, olacaq Nazoşun sağ əli. Ay, sağ ol. Nazoş da məni tapşıracaq Vidoşa ki, onu vəzifəyə qoy, deyim mən. Hamı xoşbəxt olacaq. Dur. Bu da vaxt tapdı daha xəstələnməyə. Bax, indi İlqar xəstə olmasaydı, o qızı tapardı. Mama da icazə verərdi, biz gedərdik xaricə. Eş, neysə, yazıqdır. Ürək də meyib istəyib, gedim görüm nə tapıram. Balaşqam, deyirəm o qızı biz tapsaq, milyonçu olacaq, xəbərim var. Balaşqam, ver baxım, xəttindən tanıyacaq. Bax, gör. Alik, mama təzə mətbəx dəstə almaq istəyir. Dedi ki, Alik nə məsləhət görsə, onu da alaq. Əla, denən dursun, gəlsin Salitona. Salitonda soba, plitə, aspirator, üçü birlikdə ən sərfəli qiymətə. Nağd alsa 399 manat sobaya, 199 manat aspiratora, 289 manat da plitəyə verəcək. Heç nə, üçü 877 manat. Pulunu da zəng eləyib, vidadicimlə nağd alaram. Yox, papaya demə. Mama papadan axı çox pul alıb, haradan bilsin ki, belə ucuz başa gələcək. Əla. Salam, Merik. Çingiz. Bəlim. Məni izləyirsən sən. Yox, sən izləməyəm, Vidadi müəllim. Mən 100% qarğıdalı yağından hazırlanmış kərə ləzzətli möcüzə yağı ilə bişən yeməyin yanına gəlmişəm. Papa, möcüzə yağının ətri həyəti bürümüşdü. Mən də ona görə Çingiz dedim ki, gəlsin sənə nahar eləsin. Qızım, düz deyirsən. Möcüzə yağının ətri də gözəldir, dadı da. Çingizə də yeməkdədir. Sən də möcüzə yağına xatir, nuş elə. Baş üstə. Qoy gətirsin, nə olur?
Sabirşa, gör nə almışam? Mən dediklərimi aldım. Bəs nə? Bax, bu bizim süfrənin klasik mayonezidir. Əsl klasik mayonez, ənənəvi alışdığımız 55% yağlılıqla. Sən nə salat hazırlasan, bizim süfrənin klasik mayonezi ilə hazırla. Gör onda Tahirə xanım necə bəyənir. Sağ olsun bizim süfrə. Qaynanamın yanında həmişə özümü ağ eləyirdim. Təhmiş. Deyirəm, adamın əlində imkan ola. Və götürəsən bu balışların üzərinə yazdırasan ki, vəy nəhsinin balışı, deyirəm, heç kim buna toxunmasın, əl vurmasın. Yaxşı fikir deyək, Çingiz. Bax, sənlə bax, müdür olacaqsan, maaş alacaqsan, ha. Mən də balışların üstünə yazdıracam ki, müdür arvazının balışı, heç kim əl vurmasın. Deyirəm, sağ olsun, Suzani Bakutekstil. Bax, İstəyir balış olsun, istəyir süfrə olsun, pərdə olsun, xalça olsun, geyim olsun, ümumiyyətlə parçaya aid nə varsa, hamısının üstünə istədiyin yazını, istədiyin şəkili çap edib verirlər. Onda sən Suzani Bakutekstil'dən sifarişini ver, mən də gedim pul qazanmağa. Qız Atası serialı reklamlardan sonra davam edir. Böyük modelini istəyirsiniz. Onda qabağa keçin zəhmət olmasa, indi əməkdaşlarımız göstərəcək sizə. Aybəniz! Oy, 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 oy! Tənginə, elə bir cin vurdu məni. Nə olub sənə? Nüşə yacanlısan, niyə belə gərginsən sən? Demək ilə ki, pensiyon oturmayıb. Mən nə hayda, sən nə hayda? Otur, otur nəfəsi. Aybəniz, su gətir! Yürəyim ağrıdı ya. Nüş beləsən sən, nə olub? Sabişə gəlib, uşağı aparıb. Qonşu da gəldi. Gördü, uşaq yoxdur. Biyabır olmuşam, biyabır. Biyabır nə olursan, elə bir ikinə nə olub? 100% aparıb atasının evinə. Vay, vay, vay. Nasıqa indi olanlardan xəbər tutacaq, çəkəcək məni çarmıxa, neyiniyək? Neçə dəfə sənə demişəm ki, əl çək bu valiyadan. Bir şey olmamış valiya, bir şey olmamış valiya. Axırda sən o valiyaya görə mənim ailəmi dağıtacaqsan. Bax, mən sənə dedim. Ay, bala, mən nəyi pis edirəm, hə? Mən də uşağın gələcəyim fikirəşirəm də. Deyirəm ki, dil öyrənsin. Öyrənsin də. Uşaq hələ Azərbaycan dilində fərqli başda danışa bilmir. Düşmüşsün uşağın üstündəki ingilis dilində öyrən, ingilis dilində danış. Sən də mənə fikirləş də. Görürsən ki, o qonşu qızın adı gələn kimi, Vida Dicimin qızı Səbişa dönüb olur nəzakətin qızı Səbinə. Mənə dəxli yoxdur. Kimin qızı olur? Əsas odur ki, düş qabağıma, gedək uşağı gətirək. Mən biyabır olmuşam. Yenə deyib, biyabır olmuş. Bu xanım kimdir, Çingiz? Nəzakət xanım. Bu xanım o xanımdır. O xanım. O məktub ki, var, sizə verilmişdir ki, bəli, axtarırdınız kim yazıb, deyibən. Bu qadın yazıb o məktubu. Amma bilirsiniz, indi yaşlı bir qadındır. İndi olub da, indi yazıbdır, boş verə geçsin, yola salaq. Bir də ki, o əsas mənim o axtarış pulumu mənə vermək şərti ilə deyibən. Verəcəm. Sadəcə inanmağım gəlmir ki, bu yaşda qadın Vidadiyə məktub yazsın. Niyə? Məktub yazsın. İndi yaşlıq da məktub köhnə deyə cavanlıqda yazıb, cavan vaxtı yazıb. Niyə inanmırsan? Deyib, bilinir də o yazıb. Bir dəqiqə dayanın. Mən iki kəlmə sorğu-sual eləyim. Ana, bacı. Siz vida deyə nə vaxtsa, indi bəlkə xatırlamırsınız. Baxın, görün, bax, bu məktub, bu zərf sizə tanış gəlir. Nə vaxtsa vida deyə məktub yazmışsınız, ya yox. Ya, qorxmayın. Rahatça boynunuzu ala bilərsiniz. Elə bir şey olmayacaq, rahat olun. Qızım. Vidadi kimdir bilmirəm, amma bu oğlan yolda yarım saat məni saxlayıb ki, bir ailənin dağılmaması üçün kömək eləmək lazımdır. Bu? Bəli. Gör! Nə? Gör, Çingiz necə xeyrxax, necə saf, necə xoş niyyətli adamdır ki, sənin ərinlə ailəvin dağılmağını istəmir. Kimi deyir? Səni deyir.
Təhminən. Ananı yola sal. Səni? Az məni yox, xalanı. Dur. Dur. Dur, ana, dur. Çox sağ ol. Əziyyət çəkmirsən. Nə baxırsan, yazmamısın, ha? Yox. Anan daşa dönsün, keş. Ay, xoş niyyətdir. Üzvü çöndər. Sən məni dolamısan, Çingiz. O belə məsum sifət almayı, o gözləri, o belə-belə, o afirist gözlərvi mənim üçün oynatma. Sən mənə ələ salmışsan, camahatı yolda saxlayırsan ki, ailə dağılır. Nəzakətində sənin payı verər. Nə? Nəzakət xanım. Nə? Siz onun yaşlığına aldandınız. O yaşda qadın məktub yaza bilməz. Amma o mahnı var, ey. Necə deyir? Yaşın nə fərqi var ki? Sevirəm səni. Çingiz, sən yenə hələ salmışsan, Çingiz. Yaşa baxmıraq, sevgi. Çingiz, Nəzakət xanım. Qapı döyülür. Qapı döyülür. Qapı döyülür. Ne yaxşı qapı deyilir. Afiriz Çingiz. Afiriz deki deyanın görəkdə sındırdınız. Nə olub? Nə olub? Nə olub? Bir saatdan çoxdur səni göstərəm. Haradasın? Bu çıqqırıq qızım gəlib. Nə gözəl papağım var. Nə, nəsi tez almışıq. Sən alarsan, sən alarsan. Keç, keç, keç yuxarı. Keç yuxarı. Keç. Get, başına dönərəm sənin. Başına dönərəm. Baba, baba, harada gözləyirsən? Gəl, keç bu tərəfə. Harada gözləyirsən mən? Harada gözləyəcəm? Evdə, bax, bulvarda. Görüş yeri idi. Az, bir dəfə də anonuzun işinə yarayında özünüzə nəsə olan kimi çıx buradasınız. Səhərin gözü açılmamış buradasınız. De görüm, nəyə gəlmişsən? İndi nə olub? De. Mama, heç nə Nazoşla oturmuşduq, ingilis dilini öyrənirdik. Baxdım ki, belə hal olmur da. Gəri uşağı kursa qoyaq ki, normal dil öyrənsin. Qoy da, qoy da, kursdan çox qoy. İmkan verir ki, Tahirə xanım. Nə deyir ki? Kurs adı çəkən kimi deyir, yox, qonşudakı qız gəlib öyrətməlidir. Hə. Nə oldu, validə banka bağlayan oldu, validə parıxmaxır oldu. İndi də ingilis dili keçir. Bura bax, kurs pulundandı. Bayday, nə olacaq ki? Avtomatik Alik anasının tərəfində olacaq da. Bəs nə pul məsələsi varsa Alik heç qabağa düşər. Hə, eləməyəm, mən ki, belə eləməyəm. Sənin vaxtında mama nə dedi? Dedi ki, mama, səni gəl ingilis dili kursuna yazdırım. Yox, ay, mama, mən üzməyə gedəcəyəm. Mənim üçün üzəcəkdi. Atlantik okeanına qədər üzəcəkdi. Figuram düzəlsin. Al, sənin figuran əbədi düzəlməyəcəm. Sən niyə? Çünki sən atomun əslində biblərin figurasını olsun. Kvadrat. Kvadrat. İndi gəlib mənim çünki ingilis dili kursu belə getdi. Amma siz anonuzun nə dərd çəkdiyini bilmirsiniz. Mama, nə olub? Sənə gəl otur görüm, nə olub? Partiyir, partiyir. Sən xəbərin var, nə olub? Yox. Deməli, nə bilim, neçənci ildə, bilmirəm. Atun sevgilisi. Elə hamımız eləyirik də. Məktub yazıb, məktubu tapmışam. Mama, bəs nəyəcəyik? Fikirləşəm ki, nəyəcək də? İclas eləyəcəm, bütün uşaqları, kürəkənləri yığacam. Deyəcəm ki, mənə kömək eləsinlər. O xanımı tapmalıyam, məktubu kim yazıb, onun yazdığı barmaqlarını sındıracaq. Mən araşdırmalıyam bu məsələni. Onu demirdim, ey mama. Nə deyirdin? Öz işimi deyirdim, nəyəcəm mən? İngilis dili kursunu? Hə. Sən onun üçün gəlmişsən bura, mamanın dərdinə çək. Bəs mən nəyəyim? Sonra da deyirsən ki, mamam məni çıxır. Çıx yuxarı. Mama çıxır. Çıx. Mən bu işin axırına çıxmalıyam. Belə olmaz. Mən tapacam bu məşqib məsələsini. Mamulya. Ha? Gəl, balaşqam, gəl. Nə olub? Gəl bura. Mamulya. Ha? Biz o qadını tapdıq. Bunu yazan qadını? Ha? Hardan? Mamulya, konvertin üstündə ünvan yazılmışdı. Getdik ora, qonşulardan təzə ünvanı soruşduq, getdik tapdıq. Ha? Gözlərim yaşardı, buna baxı. Halal deyim, mama sənə ürəyini. Gəl, mama qurban. İndi bax, deyin, görün mama sizə nə versin? 1 milyon manat.
Çox az istədi, Zeybisən, çox az idi. 1 milyon manat. Durun, elə 1 milyon manatlıq vitamin hamısı yarpaq dolmasının içində qəşək göylü göyərdili. Ay, mamulə, yarpaq dolması bir şey soxlar. Onu be qadın, deyirsiniz qadın burada. Buradadır, mamulə, burada. Burada. Hə. Gətirin bura. Gəldim. Xoş gəlmişsiniz. Ay nəzakət. Can nəzakət. Sənin bu quzun mənim başıma açmamış oyun qalmadı. Hələ mən o biri quzunla Mədinə ilə varam hələ. Keçən dəfə mamma üçün qayıdıb deyib ki, arvadı qoyun qocalar evinə. Qonşunun yanında yavr olmuşam, qonşunun yanında. Mən bəyəm, nəvəmin pisliyini istəyərəm. Gökü, mən elə danışdın ki, elə bir mən onun üçün düşmənəm. Heç səndən 5 metr istəmərəm. Bayam istəmərəm ki, mənim balam da bir ingilis dilində danışsın, ingilis dilində sözlər desin, kursları yazdıraraq. Danışsın, amma bu uşaq hələ fərqli başlı Azərbaycan dilində danışa bilmir axı. Danışa bilmir, mən danışsam dərdim, ölərsiz babacım. Sən ağlıyırsan? Nə olub sənə? Sənin gözünün yaşına qurban olum mən. Sənin gözünün yaşına qurban olsun mənim belə xalalalala. Nə? Bibilərim. Bibilərim. Ağlama gəsir gözünün qorasını. Buna baxı. Nəzakət, xətir və kim deyib sənin? Vidadin, Vidadin. Vidadin, əri. Bax, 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 bax. Neyib? Oy, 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 din saçımı yolub. Yox. Hə? Hə? Uuuu, başa mərzəsi verdiniz. Vay, vay, vay. O da yox. Qadın. Nə deyirsən? Sevdim. Başa düşmürəm axı, Nikolay. Sevdim. Bəxtəmdi, mən də işidim. Bir qadın sarış gəlib oturub divanda, Vidadinin yanında sevgi məktubu yazıb ona yazıb. Qadın, yuxarı başlasın. Danışma. Bu deyəkə mən onun saçlarını yolu verəcəyəm küləyə. Dayan, görüm ha. Özüm danışaram Vidadi qardaşdan. Başa salaram onu. Başa sal, başa sal. Haralardasın, neyirsən, nəvələr zəndər var. Vay, Tahirə xanım, xoş gəldiniz. Gəlin sizi tanış edəyəm. Buna baxıq, xəyənət etdiyi bəstələ bir tanış edəyir bunu. Ehtiyac yoxdur. Gördüyümü gördüm, tanıdığımı tanıdım. Sizdən heç gözləməzdim. Tahirə xanım, izin istəyirəm. Mən şəxsən Vidoşdan hər şeyi gözləyirəm. Hər şeyi, xüsusən də ən çox gözlədiyim puldur, pul. Deyəcəyəm, acıqlısa gəlməsin. Vidadicim,
Bugün bir yastığa baş koyduğun həyat yoldaşı Naskaya bunu eləyən sabah gör qudasına kürəkənlə nələr eləməz. Ne eləyər? Mən nə bilim. Tarık hanım, siz burada olanları deyəsən düz başa düşməzdik. Dur danışdı da. Ay, Nura hanım mənim tələbə yoldaşı. Tələbə yoldaşı. Ha, doğrudan derim. Aynı acı minnet kadar okumamışsan Nuran yadda düşmüyor. Hiç değişmiyor. Bile hele de kalır. Sen Nurane. Nurane. Ha da Nura değil de. Alik. Kürekenimdi. Çok şadam. Ay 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 ay. Aa, ne oldu? Ben. Tamirla merle değil mi? Tamirla. Tamir. Kim Tamir? Sen de kim? Uy. Belə ne edirlər? Biraz çılgın kadındır. Necə necə? Tamirla məlim, zəhmət olmasa bir dediğin yaxşı başa düşmədim. Hə, deməli səhər yoldaşınız yanınızdaydı deyə bu məktub məsələsini boynunuzu almadınız. Bildim, bildim, sağ olun. İndi neyim? Məktub yandırım. Baş üstə, yandıraram. Hə, Nazı, gördün, bir rahat ol, mənə inanmırdın. Aa, mən, görürsən, bu dir oğru ilə bağırdı, doğrun bağrı yarıldı. Mən sənə inanmırdım, mən həmişə sənə inanmışam, amma bilirdim də, yenə ki, sən mənə qarşı belə hərəkətlər eləməzsən. Hə, ona görə bu cəmaatı yığıb gətirmişsən mənim üstümə. Dadı, Alik, Çingiz, ay, Tahir xanım bilmirsiniz, yenə baş verib. Deməli, o məktub məsələsi yox idi. Aha. Sən demə, Tamirlan müəllimin məktubuymuş, ona yazılı bu vaxtı Vidadin daha yuduq qara səhəri. Baş, ölməyimi bilmirəm, Vidadicim. Mən bir də qızışdırdım məni. Mən bilirdim sən belə iş tutmazsan, Vidadicim. O, mən demişdim ki, Vidadi müəllim belə iş tutmaz. Vidadi qardaş, məni bağışlayın. Mən bunların sözünə uydum, sizdən şübhələndim. Ay, Tahirə xanım, siz narahat olmuyorsun. Her evde olan şeydi. Ne olur olsun, siz benim aziz qudamsınız. Ay, sağ olsun. Vidadi, hansı Tamirlan? O Tamirlan, gəncinlərindəki. Lo? Lo, Tamirlan o deyil. Ha, de, o Tamirlandı. Ha, bizim Tamirlan. Haralardadır. Yaxşıdır mı? Yaxşıdır, ha. Onun da senin kimi, benim kimi uşaqları var, nəvələri var. Lap yaxşı. Deyirəm, danışdıq dediyi güldü, sevindik. Məsələ aydınlaşdı da nə yerdədir. Amma bizim məsələmiz qalıb havadan belə asılı vəziyyətdə. Biz uşağı qoymalıyıq, axı ingilis dili kurslarına. Dur, ayma, dur, məsələni həll edeyim. Abalam, deyən nə tələsirsən ki? Mənim ingilis dili kurslarım var. Kim dərs deyir? Mən. Nə yaxşı? Bəs nə? Neçiyə? Nə neçiyə? Pulsuz, parasız. Vidadinin nəvəsi mənim nəvəmdir. Çok sağ ol, çok sağ ol. Havaqdan getirir uşağı. Sabahdan. Ali keftəsən, pulsuz. Nura xanım. Nura. Nura xanım. İzr istəyirəm. Nura xanım, I'm sorry. Bu ingilis dilində, ingilis dilində Vidadi ata, mənə pul ver, necə deyərlər? Şəf! Ne? O şer! Hanım, benim anam yaşındadır. Bak, ne olsun? Erif, bir daha ne yiyeyim? Erif! Erim Vidadi! Erim Vidadi! Bildim, bildim. Hede, bu başka bildim. Yura yok, Nura hanım. He, izik diye. Gel, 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 gelmeyin, gelmeyin. Yine, sen necesin? Mama hara... Şimdi sen ne diyeceğim, ben diyeceğim. Saliton Mağazalar Şəbəkəsi, Berk Glukoza və Berqa çaylarının baş sponsorluğu, Möcüzə Yağları, Bizim Süfrə və Patron Tumlarının xüsusi sponsorluğu ilə Qız Atası serialı başa çatdı.